Aprelin 14-ü 15-i tarixlərində İranın Şərqi Azərbaycan əyalətinin müxtəlif şəhərlərində və qəsəbələrində baş verən sel və daşqınlar çoxsaylı insan itkisinə və dağıntılara səbəb olub. Çinar, Xanyan, Yayçı kəndləri ən çox zərər çəkən bölgələrdəndir. Daşqınların Çinar kəndində daha böyük fəlakətə səbəb olduğu bildirilir. Belə ki, kəndin 20 nəfər sakini sel nəticəsində itkin düşüb. İnfrastruktur isə tamamilə dağılıb. Bölgədə axtarış xilas etmə işləri davam etdirilir. Son məlumata görə, itkin düşən insanlardan 35-inin cəsədi selin gətirdiyi palçıq və daşların arasından tapılıb.